İzləyicilər, hər vaxtınız xeyir olsun. Belə bir 2 mərtəbəli, 4 otaqlı, həyətinə sərbəst şəkildə maşın yerləşən hazır köç yaşa evimiz satılır. 4 otaqdan ibarətdir. Gördüyünüz kimi 2 mərtəbəlidir. Küçəsi asfalt küçədir. Kupçalıdır. Kupça əldədir. Evində torpağında kupçası var. Daxil olaq evin içinə. Bu evimizin giriş hissəsidir. Mətbəx mebeli kombi qalır. Qalan əşyalar çıxacaq. Burada yerləşir evimizin birinci mərtəbədə olan qonaq otağı. Təmiz, səliqəli, gördüyünüz kimi evdir. Mətbəxdə olan mebellər qalır. Əşyalar, yəni elektronik avadanlıqları çıxır. Qeyd etdiyim kimi tam paket kupçalıdır. Burada birinci mərtəbədə olan salonumuz eldi. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə yerləşir 3 yataq otağı və samzini. İkinci mərtəbədə burada yerləşən samız eldi. Burada bir yataq otağı. Digər ikinci yataq otağı. Otaqların ölçüləri də kifayət qədər geniş və işıqlıdır. Keçək digər üçüncü yataq otağına. Qiymət 79 min manat təyin edilib. İndirim nəzərdə tutulubdur. Əmlakçının telefon nömrəsi videonun üzərindədir. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.